Bir də gördük ki, ayrılır, gördük ki, artıq 70 haqlayıb qapını döyür. Qazandıqlarım da oldu burada, itirdiklərim də oldu. Dostlar itirdim, sənət dostlarımla itirdim. Bir də Fuad Poladov yetişdirmək olmayacaq. Yox, yetişdirə biləcəksən kimisə. Amma o Fuad olmayacaq. O bir gəldi, bir ulduzdu, yandı, getdi. O da başıya ki, o seriala ki, baxıb, adamlar, uşaqlar, gənclər bir şey götürmürlər, onları niyə çəkirlər? Bilirsiniz, niyə çəkirlər? Kimsə 2-3 nəfər varlanıb, nəsə almaq, ev almaq, maşın almaq, vəssalam, qalan fikir, ideya yoxdur bu şeylərdə. Artıq elmi oyuncağa döndəriblər, bunları. Gör, nə yerə gəlib çatıb ki, bir, mən 10-15 nəfər eşitmişəm ki, sənətşünaslıq fəlsəfədəsi, nə biləm, elm, doktor. Ha, bu nə deməkdir? Elmlə məşğul olsun, gedin elmlə. Axı, bu sənət adamlarına yaraşan şey deyil. Mahnı oxuya-oxuya adam filosof ola bilmir. Bəzən başqaları yox, elə biz özümüz özümüzə qənim kəsilirik. Özümüz özümüzə badalaq vururuq. Baskov, Kirkorov, Bilan, hamısı şübhəli kişilərdir. Onların tarixi ruslar yazırlar. Bunları bəyənəyə göstərirsən. Bunlar kişi adı var amma bunlar kişi deyirlər. Ondan sonra, üzr istəyirəm, orada bir gün bununla, bir gün bununla, bir gün bununla olan qadınları yığıb nəyə gətirir? Gətirirlər. Onlar mənim üçün, onun Azərbaycan haqqında fikri mənim üçün önəmli deyil. Çünki mən bilirəm nəyə gəlir, gəlirlər, ha, orada yeyib içirlər, orada nə biləm, şeydir, kef eləyib çıxıb gedirlər. Bu erməni əsilli bu adam bura gəlib, axı bizim yaralarımız hələ, sağalmıyıb bizim yaralarımız. O Zara orada oxuyanda mənim gözümün qabağına Xocalı faciəsi gəlir, məsələn deyirəm, mən ona nətər baxım. Baxa bilmirəm axı. Mənim fikrim budur.